Salamlar, her vaxtınız xeyir olsun, əziz soydaşlar, güneyli, kuzeyli bac qardaşları. Bugünləri yeni bir proqramla mən Əli Süleymani sizin xidmət üzrəyəm. Bugünkü proqramı həsr edirik rəisinin, İran Cumhurbaşqanının BMT-də çıxışına həsr olunur. Əziz həmvətənlərim, əziz bac qardaşlarım, rəisi lazım deyir sizə tanış edək və tanıtdıraq. Bu sizə tanışdır və siz bilirsiniz ki, o necə prezidentliyə mənsub olubdur. Həqiqətən, bizim millətimizin, bizim xalqımızın seçkilərinlə o prezident olmayıbdı, cumhurbaşqanı olmayıbdı, bəlkə Xameneyinin tərəfindən mənsub olubdu. Niyə ki, onun rəqiblərinin heç birini, hətta onlar ki, İran hakimiyyətinin muridi təyidi idi və onu, o adamları Beyt-i rəhbəriyə və Xameneyə çox yaxın idilər və hətta onlara da səlahiyyət vermədilər və bu səlahiyyəti vermədiklərinlə bunu elə zəminə yaratdılar ki, bu prezident olsun. Hətta bir insan ki, ömür boyu İran hakimiyyətinin xidmətində olub və onu bütün rəhbəriyyətin sözünü, yəni Xameneyinin sözünü icra edibdi və müxtəlif hakimiyyətdə, rədələrdə, ondan sonra məqamlarda olubdu. Onlara da icazə verilmədi ki, gəlsinlər, kandid olsunlar və onların kandidlərinin səlahiyyətini ihraz eləsin. O qədər aş duzlu oldu ki, hətta o deyərlər ki, aşpazın da səsi çıxdı. Yəni, Xameney özü də bir söz tapa bilmədi, bir tozih eləyə bilmədi, dedi ki, bir iddələrə cəfa olubdu. Ad çəkmədən, amma cəfa olubdu, bunu əmələn heç vaxt bir iş görmədi. Yəni, o adamları ki, səlahiyyətdən laricani kimi adamlar ki, hakimiyyətə və beytə çox yaxın idi və müxtəlif məqamlarda, məsuliyyətlərdə bu rejimin, bu hakimiyyətin xidmətində olmuşdu. Onlara da icazə vermədilər, kandidatlarının səlahiyyəti ihraz olunsun və gəlsinlər cümhuriyyətin xidmətində olsun. Seçkilərdə biz gördük, hələ özləri deməklə, özlərinin etirafına aid 42%, yəni 42 dərsət bu millətdən bu seçkilərdə iştirak edib və səs verdilər. Amma çox onları ki, izləyirdilər, deyirdilər ki, qat-qat bundan aşağı olubdu və Tehranda və s. kiçik şəhərlərdə biraz iştirak edən artıq olubdu, amma böyük şəhərlərdə, kəlan şəhərlərdə, məsələn, o cümlədən İsfahanda, Təbrizdə, Məşədin hətta özündə, Şirazda, ondan Kermanda, Kirmanşahda, hətta 20%-da iştirak etməyibdi. Tehranın özündə ki, mütləq hətta deyirlər ki, 10%-a çıxmazdı iştirakçılar. Amma kiçik şəhərlərdə, məsələn, aşağı səviyyədə də olsa, məsələn, bir 20-30 dərsət iştirak ediblər. Amma əksəriyyət millət iştirak etməyibdir. Amma qayıdırıq, gəlirik onun BMT-nin iclasında ki,
57-ci düşünürəm ki, səhv eləməsəm 57-ci zadı idi ki, iclası idi ki, onu bunlar danışılırdı. Və koronadan əlaqədar videodan orada çıxış edib və dövlət başçıları öz sözlərini, fikirlərini etdi. Bir dənə məsələ vardı ki, bunun danışığında İranda olan olaylardan, problemlərdən qətiyyətlə söz açılmadı ki, dünya miqyasında İranın nə problemləri vardı, nə Amerikanı bir dənə cinayətkar kimi təqdim elədi və çoxlu Amerikanı tənqid elədi və Amerikadan artıq gəldi o təhrimlərin xüsusunda danışdı və çox maraqlısı bu idi, 7-8 dəfə ədalətdən, azadlıqdan söz açdı və danışdı. Bir insan azadlıqdan danışır ki, özü o azadlıq uğrunda mübarizə aparan insanları güllənin qabağına bunun hökmü ilə, bunun imzası ilə qətliam elədilər. 67.367-ci ili hələ biz demirik ki, Ayətullah Müntəziri bunlara deyir ki, o faili sohtesi ki, onun səsi, səs faili nəşr olundu, ondan sonra onun oğlu yaydı. Bunlara aydın, aşikar bir o komitə ki, yaranmışdı, ölüm komitəsi adlanır və ölüm komitəsində iştirakı, ondan sonra nəyiri, onun rəisi Pur Muhammədi ki, keçmiş vəziri keçvər oldu, daxili işlər naziri oldu və bir iddələr, bunlar komiteyi mərc idilər, yəni ölüm komitəsinin üzvü idilər ki, rəisiyə o və orada o komitənin üzvlərinə deyir ki, siz tarixdə cinayətkar kimi qələmdad olacaqsınız və tarixin qarşısında siz sorğu-suallara cavab verməlisiniz. Bu insan 7 dəfə azadlıq kəlməsini bir dənə 10-15 dəqiqəlik danışığında deməci adamı təəccübləndirir. Bu məmləkətdə, bu ölkədə nələr baş verir? Nələr bu nələrdən danışılır və nələr belə olur? Aydın Güya deyir ki, korona ilə biz mübarizə elədik, belə elədik filan. Bir insan ki, minlər dənə insanlarımız orada qətliam olur. Bundan dolayısı ki, Xamenei, Pfizer-i və xaricdən alınan vaksinlərə, peyvəndlərə qadağa qoyur və ona təklif edir, bunlar həramdır. Həmin vaksinləri ruhani zamanı dövründəki hətta sözlər, söhbətlər çıxır ki, bundan dolayı ruhanini məhkəməyə çəksinlər və məhkəmədə danışsın, cavab versin və usulgəralar bunu iddia edir. Həmin adam gəlir birdən-birə Pfizer-dən tutdu bütün vaksinləri daxilə varid edirlər. Nə cür olur? Ruhani zamanı haram olur, amma rəisi zamanı halal olur və icazə verilir bu gələ. Bu millətin taleyi, bu millətin sərnivişti necə şəxsiyyətlərə bağlıdır, şəxsiyyətlərə qozinişi, o öz istəkləri əsasında təsmin tuturlar və imkan verirlər ki, bunu gətir, bunu gətirməcənə. Əgər yaxcıydı, bu milləti niyə siz qırırdınız, niyə bu millətin
dava dərmanının qabağını alırdınız, qarşısını alırdınız. Hətta milyonlar vaksin gəlib gömrüklərdə ambar olmuşdu, icazə verilmirdi o gömrükdən gətirilib və cadda vurulsun, millətə vurulsun və qoymasın millət bu cür faciəvi ölümlərlə üzbəüz olsun. Həqiqətən bu faciədir. Bir yerdə ki, vaksin vardı, onun dərdini, dərdlərə çarə vardı. Niyə bizim insanlarımız, minlər insanlar hər gün ölümlə məruz qalırlar? Hələ öz dedikləri amara biz nəzərdə tutsuq, nə qədər insanlar canını əldən verib və həlak olurlar. Buna, bu ailələrə, bu hakimiyyətin cavabını görəsən nə olacaq? Bunlar Allahdan, Qurandan, Peyğəmbərdən, İmamdan dəm vururlar, ədalətlə dəm vururlar, azadlıqdan dəm vururlar və amma necə insanları gülləyə çəkirlər, necə insanlara azadlıq vermirlər, küçələrə, xiyabanlara çıxan insanları necə güllələrdən keçirtdilər və qətliam elədilər. Biz keçən il baş verən hadisələri ki, benzinin bahalaşmasına aid üz verdi, biz gördük ki, nə qədər insanları bunlar güllələrlə vurdular. Bir karıcərlər, fəhlələr ki, çıxırlar, öz haqlarını istəyirlər. Müəllimlər ki, çıxırlar, öz haqlarını istəyirlər, deyirlər, bizim dalqalmış haqlarımızı, maaşlarımızı, hüquqlarımızı verin, onları necə təziklərə, fişərlərə, sərkublara məruz qoyurlar. Bunlar bu adamın gəlib azadlıqdan danışmağı həqiqətən gülünc və adamı gülməyə gətirir, çıxardır. Bu karakterli adam, bu karakterli insan ki, 1367-ci ildə ev elən qətliam eləyibdi, ev elən hətta günahsız insanları, məhkum olunmuş insanları qoyur küllənin qabağına vurdurur və ora qol çəkir, imza qoyur. Bu, belə cinayətkar insanı ki, onun yoldaşının biri Suəddə tutulub, Əbbasi ki, o zaman dadiyar idi və burada iştirak edib. O şahidani eynisi, o şahidlər içi gəlibdilər və o şikayətçilər içi gəlib Suəd dövlətinə pənah gətirib və orada məhkəmə gedir. Adam faciəni eşidəndə həqiqətən deyir, bizim məmləkətdə belə ölümlər, belə cinayətlər baş verir. Görəsən, bunlar Allahdan, Qurandan, ədalətdən dəm vuran insanlar ki, özlərini Allahın nümayəndəsi bilirlər. Aya Allah bunları məmur edibdir ki, bu milləti qətliam eləsinlər. Biz görürük ki, minlər insanın qətlini, hökmünü verən adam gəlir, BMT-nin dünya dövlətlərinin qarşısında azadlıqdan danışır, cəmiyyətin azadlığından danışır. 1360-cı ildə o cinayətlər ki, baş veribdi, mən özüm o cinayətlərin qurbanlarından biri olmuşam və onu öz gözümlə görmüşəm. Təbrizdə, zindanda, mədəni ölən gecəsi, mədəni terror olan gecəsi nə qədər insanları məhkəməsiz Musəviyyə Təbrizi
Çin'de islah talep olubdu. Mecmu'u muhakkikine huzi-i ilmiyeden sayılır. Hemen insan cüllenin kabağına koydular ve mehkemesiz yüzlerce insanı bir gecede öldürdüler. Hatta o ölenlerin kabri de yoktu. Harda bastırılıp onların analarını da değilmedi. Sadece dediler ki sizin oğlatlarınız idam olubdu. Hatta bir iddiasına bunu da demeyipler. Hele de o anaların gözü aktarır bizim balalarımız göresen ne oldu? Harac etti. Bunların talihi ne oldu? Aziz hemvetenlerimiz, biz böyle bir cinayetkar hakimiyetten yüzbe yüzük. Bu cinayetkar hakimiyet her gün cinayet edir. Nevide efkarının ki bu hadiselerde benzin hadiselerindeki buldu, idam olundu. Onu işkence eyleyen işkencesinin şahidi olan insanlardan birisi çok şüpheli vaziyette zindanda iki gün qabaq öldü ve kardeşi de onu teyit eledi ki benim kardeşim ölü. Onun faili sözü bırakılıbdı. Ses faili bırakılıbdı. Onu ben eşittim. Özü deyir, qazi mənə dedi ki, sən niyə gəlib şahid getirsən? Sən bir adam ki, əmniyyəti cürmə tutulubdu və əmniyyəti məsələyə gəlibdi, məhkum olubdu. Sən ona niyə şahid olubsan ki, bu şikəncə olub? Sənin başına gör, nələr gətirəcək? Diqqət edirsiniz. Belə bir qazinin rəisi Qüvvə-i Qəzaiyyənin rəisi ki, olmuşdu rəisi, bir indiki cumhurbaşqanı, həmin adam Nəvidə Əfqari kimi insanlara hökmü idamını imzalayıb və göndərib və icra olunubdu. Belə bir adamın gəlib ədalətdən, azadlıqdan bizə danışanda biz düşünürük ki, bunlar Allah'ı da sarıyıbdılar, Allah'ı da məsxəriyə tutubdular, Peyğəmbəri də məsxəriyə tutublar. Bu cəmiyyətimizi də o qədər düşüncəsiz hesab eləyirlər üzdən Iraq yerə. Bizim cəmiyyətimizdən İraq yerə gəlib belə işlər, belə şuarlar, belə sözlər deyirlər. Bir halda ki, bütün dünyada bütün azadlıqlar insanlar, azadlıq tərəfdarları rəisinin məhkəməyə çəkilməyindən insan haqları, BMT-nin insan haqları şöbəsinin başqanının dünya ictimaiyyatından bunun məhkəməyə verilməyindən danışır. Bu insan gəlib azadlıqdan danışır. Bizə ədalətdən danışır. Görün, bu adam nə qədər azadlığı öz cəmiyyətində, öz düşüncəsində buna etiqadı var,
Ya bu şuar verir. Böyle bir insanın böyle sözleri hatta ağzına getirmeyi cereh dünyada kabahat sayılır. Dünyanın her yanında cidsiz bunun çıkışına yani İran'dan çıkışına qadağa koyulmağı istiyorlar. Bütün dünya cəmiyyəti bunun tərəfdarıdır ki, rəisi İran'ın Cumhurbaşqanı məhkəmədə, beynəlxalq məhkəmələrində cavab verməlidir. O işlərinin və əməllərinin cəzasını çəkməlidir. İran hakimiyyəti, İran rəhbəri Xamenei belə bir insanı gətirib Cumhurbaşqanına intisab eləməyi qoymağı dünyanı məsxərə eləmək, dünyanı heçə tutmaq və dünyanı təhqir eləmək karakteri daşıyır. Bir insan içi qatildir, bir insan içi cinayətkardır, bir insan içi dünyada ədalətə taybəndir. Belə bir insanın gəlib belə sözləri danışmağı dünya cəmiyyətini təhqir etmək sayılmalıdır. Yəni, mən dünyada hər iş görürəmsə, heç kimə dəxli yoxdur. Halbuki, insan haqları sərhəd tanımır. İnsan haqları bütün dünya cəmiyyətinin diqqət mərkəzində olan bir işdir. Buna dünya qayda qanunları da icazə verir ki, bütün dünya hakimiyyətlərini izləsinlər və oradakı insan haqları, insan hüquqları tapdalanırsa, ona reaksiya verməlidir. Əgər Amerikada bir insan ölürsə, bir insan hakimiyyətin təzyiqinə, fişarına məruz qalırsa, ona dünya cəmiyyəti reaksiya verməlidir. İranda da, Ərəbistanda da, ondan sonra hər yanda belə iş olursa, dünya ona reaksiya verməlidir. Allahın Ərəbistan kimi ölkəsi bu günləri qadınlara azadlıq verir. Qadınlara gün bə gün azadlıq orada inkişaf edir. Amma bizim ölkəmiz ki, azadlıq orada nisbi halda olubdur, biz dalı qaydırıq. Dünyanın dalgalmış ölkələri azadlığa tərəf gedir, ədalətə tərəf gedir. Bizimki haqsız, nahaqsızlığa tərəf gedir. İnsanları məhkəməsiz, günahsız öldürürlər. Qətlə, cinayətə, fəsada, rüşviyə tərəf bizim ölkəmiz gedir. Korrupsiyada siz baxın, görün İran dünya miqyasında neçənci ölkədir? Niyə
o dünya icmalarının iktisadi proyektlerine İran koşulmur. Niye? İran'da fesat var. Korrupsiya var. Oğurluk var. Rüşvet var. Fesat var. Bunlar olan ülkede ne bancı cihani icaza verir. İran o proyektlerden yaraklana nihayette siz görürsünüz. Dünya terörizmine İran yardım etmekte birinci yeri tutur. Siz bakın Yemen'de bizim pullarımız niye Yemen'de xərclənməlidir? Bizim pullarımız niye Hamas'a, Lobnan'a, Hizbullah'a xərclənməlidir? Biz nəçiyik dünyanın nəyiyik ki Hizbullah kimi ordunu bəsləyək, Həşədül Şəbini düzəldək, Əfqanistanda Fatimiyyunu düzəldək və dünya miqyasında terrorla məşğul olaq. Bu bilirsiniz xalqımız, millətimiz nəyə bu tamam olur? Bu bizim cəmiyyətimizin aclığına, yoxsulluğuna, məhrumluğuna gətirib çıxardıbdır. Bu hakimiyyət əgər ədalətli hakimiyyətdirsə, niyə bu cəmiyyət ac qala? Amma pulu İraqda xərclənə. Pulu Suriyədə milyardlar milyard. Hələ özləri dedi 30 milyarddan artıq bizim xalqımızın sərvəti orada müharibəyə, Əsədi saxlamağa sərf olunubdur. Bizim bizə nə aid olubdur? İndi ruslar əllərin qoyubdular. Deyirlər İran, xoş gəldin. Burdan çıx çınan. İndi bundan söz gedir ki, İran oranı tərk eləsin. Biz 30 milyard pul xərcləyirik. 30 milyard dolar. Siz baxın, bu cəmiyyətdə, bu millətin məktəbi yox. Vaksin almağa bunlar pul vermirlər. Bərəkətə milyardlar milyard muxbir kimi indi birinci mavin rəisiyə olubdu. Milyardlar pul xərcləyibdilər o bərəkət vaksinlə. Axırda da heç sat çıxmadı. Axırda da bərəkət hər kim vurubdu, bərəkət tutub, korona tutdu, öldü. Siz baxın, Urmuda nə qədər adam ölübdü elə o bərəkət vurulan adamlardan. O informasiyalar ki, gəlir bizə, biz görürük ki, hər kim bərəkəti vurdurubdu, yenə də təhlükə qarşında qəral tapıb, canın əldən verənlər vardı. Əziz bacı qardaşlarım, siz fikirləşin, düşünün, 30 milyard dolar Suriyə xərclənən pul gətirib bizim cəmiyyətimizdə, millətimizin arasında, İran cəmiyyətinin arasında, hələ mən tək Azərbaycanı demirəm. Bu sərmayə quzarlıq olaydı, iş yerləri yaranıydı, onunla filan yer. Bir nəfər bekar, bir nəfər acımız olardı mı? Nə üçün Suriyənin
prezidentinin kalmağının xeyri bize ne olubdu? Biz orada ne aid olacak bize? İmam Hüseyin'in qəbrine milyardlar milyard kızılcümüş ora yamayıbdılar. İmam Hüseyin'in aya bu fikirdeydi. Onun əqidəsi, onun düşüncəsi, onun imaməti, onun elmi, ədaləti bu idi ki, gəlin mənim qəbrimə qızılcümüş yapışdırın, İran milləti ac qalsın. Əziz həmvətənlərimiz, elə o İmam Hüseyn məgər özü demirdi, ləyəqumin nasi milqis. Demir, ədalət üçün siz millət qiyam edin. Bu, Quranın hökmüdür. Bunu biz deməmişik ki. Bu, sənin mənim sözüm deyil. Bu, Quranın sözüdür. Əziz həmvətənlərim, əziz millətimiz, əziz Azərbaycanlarımız, Quzeyli, Güneyli bacı qardaşlarım. Bunu biz düşünməliyik ki, İran hakimiyyəti dini istibdaddan sonra bizə bir ayrı bir şey gətirməyibdi. İxtinaqdan, fişardan, təzikdən, nəsaddan, rüşvədən, qətlidən, qarətdən sonra Azərbaycana, Cənubi Azərbaycana bir şey gətirməyibdi. Cənuba heç şumalımıza da bizim gözün tikibdi. Biz belə bir hakimiyyətdən nə cür müdara edə bilərik? Biz bunu gözümüzlə görürük. Həm quzeyimizi, güneyimizi bu cür fəlakətdə saxlayıb heç quzeyimizə də gözün tikibdi. O mənoru nə üçün verirdi? Bu, əgər bu millətin dostudursa, Şiələr ölkəsi olan Azərbaycanın sərhədlərində apardığı manor nə üçün idi? O hərbi hissələrini bu yoxsulluq zamanı Bu millətin ac, yalavat zamanı, ac, yalavat zamanı, bu nə üçün bu milləti belə işkəncələrə məruz qoyur? Mən belə düşünürəm ki, biz Məcburuq əl-ələ verib bu hakimiyyətdən qutarmağımız lazımdır. Millətimiz, xalqımız, bizim çıxış yolumuz ancaq və ancaq budur ki, biz müttəhid olub bu hakimiyyətə qarşı gedək. Allah amanında gələn görüşlərə qədər yenə xidmətinizdə olacağım. Sağ olun, məni dinlədiyiniz üçün. Təşəkkür edirəm hamınızdan.